Salam. 193 nömrəli tam orta məktəbin kimya müəllimi Kəmalə Süleymanova. Bugünkü mövzumuz valentlik anlayışıdır. Bilirsiniz ki, maddələrin formulları kimyəvi təcrübələr əsasında təyin olunur. Gəlin hidrogenli birləşmələrin formullarını nəzər salaq. Görürük ki, burada xlor atomu 1, oksigen atomu 2, azot atomu 3, karbon atomu 4 hidrogen atomu ilə birləşə bilir. Deməli, elementlərin özünə hidrogen atomları birləşdirmək qabiliyyəti müxtəlifdir. Kimyəvi element atomlarının özünə müəyyən sayda başqa element atomlarını birləşdirmək qabiliyyətinə valentlik deyilir. Valentlik Roma rəqəmləri ilə göstərilir. Valentlik latın dilində güclü olan deməkdir. Valentlik anlayışı ilk dəfə 1852-ci ildə İngiliz alimi Edward Franklin tərəfindən elmə daxil edilmişdir. Atomların bu xassələrini sonralar valentlik adlandırmışlar. Gəlin birləşmələrdə elementlərin valentliklərini onların üzərində göstərək. Buradan biz deyə bilərik ki, hidrogenə görə xlor 1, oksigen 2, azot 3, karbon 4 valentlidir. Oksigenin də valentliyinin 2 olduğunu bilərək, oksigenli birləşmələrdə başqa elementlərin valentliyini təyin edə bilərik. Məsələn, alüminium oksid birləşməsində alüminiumun valentliyini təyin edək. Bunun üçün oksigenin indeksindəki rəqəmi valentliyinə vurub, alüminiumun indeksindəki rəqəmə bölmək lazımdır. Bir qrup kimyəvi elementlər vardır ki, onların valentlikləri kimyəvi birləşmələrdə dəyişmir. Bu elementlərə sabit valentli elementlər deyilir. Gəlin onların valentliklərinə cədvəldə nəzər salaq. Cədvəldən göründüyü kimi müstəsna hallar da vardır ki, oksigen elementi dəm qazında və hidroksonium ionunda 3 valentli, karbon elementi dəm qazında 3 valentlidir. İndi isə gəlin dəyişkən valentli elementlərin valentliklərinə nəzər salaq. Bu elementlərin valentliyini bilməklə onların əmələ gətirdiyi binar birləşmələrin formulunu asanlıqla tərtib edə bilərik. Bunun üçün əvvəlcə elementlərin işarələri, sonra isə onların üzərində valentlikləri yazılır. Bundan sonra isə valentlikləri göstərən rəqəmlərin əkobu tapılır. Əkob valentliklərin hər birinə bölünərək indekslər tapılır. Əgər alınan indekslər ixtisar olunursa, bu əməliyyat aparılıb sadə formul yazılır. Bugünkü dərsimizdə biz kimyəvi elementlərin valentliyi ilə tanış olduq. Diqqətinizə görə təşəkkür edirəm.